Azərbaycanda keçən il qadınlar arasında 2000-dən çox süd vəzi xərçəngi aşkar edilib. Bunun da daha çoxu erkən süd vəzi xərçəngi diaqnozu qoyulanlar olub. Bunu 2-ci Beynəlxalq Süd Vəzi Xərçəngi Kongresində jurnalistlərə açıqlamasında Azərbaycan Tibb Universitetinin Onkoloji Klinikasının baş həkimi Nigar Mehdiyeva deyib. Onun sözlərinə görə son 5-10 ildə süd vəzi xərçəngi gəncləşib. İldən ilə süd vəzi xərçəngi diaqnozu qoyulan qadınların sayı artır. Bu bir tərəfdən müəyyən dərəcədə inkişafımızı, yəni dünya diaqnostika, dünya təbabətinin inkişafını göstərir. Digər tərəfdən isə xəstəliyin real olaraq artmasının bir təzahürüdür. Və təsdiq edilmiş diaqnozlar arasında, yəni süd vəzi xərçəngi xəstələrə arasında təəssüf ki, cavan qadınlarımız ildən ilə çoxluq təşkil etməyə başlayır. Bizim qadınlarımızın cəmiyyətin bütün sahələrində aktiv iştirak etmələri ilə əlaqəli olaraq onlar arasında əlbəttə ki, real olaraq süd vəzi xərçəngi ilə xəstələnmə halları da artır. Bizim hətta regionlarımızda da, rayonlarımızda da süd vəzi xərçəngi haqqında kifayət qədər marifləndirici proqramlar işlənilir, hazırlanır. Döş xərçəngi diaqnozu qoyulan hər 6 qadından birinin yaşı 40-dan azdır. Tədbirdə bugün hələ də süd vəzi xərçəngini protokola uyğun müalicə etdirməyən xəstələrin olduğu diqqətə çatdırılıb. Həm dünya əhalisinin artması ilə əlaqədar, həm də xəstələrin daha erkən mərhələdə aşkar olunduğuna görə, daha müasir texnikaların kəşf olunduğuna görə bu xəstələri vaxtında aşkar eləmək olur. Buna baxmayaraq yenə də bəzən gec mərhələdə olan xəstələr müraciət edir ki, bu xəstə və bu zaman bizim kömək eləməyimiz biraz çətin olur. Bu konqresin məqsədi ondan ibarətdir ki, bizim süd vəzi xərçəngi ilə məşğul olan mütəxəssislər, digər həkimlər hər biri belə bir konqresə gəlməklə dünyada olan təcrübəni görsünlər, öz təcrübələrini onlara bölüşsünlər, yenilikləri bərabər öyrənək, paylaşaq və öz qadınlarımıza kömək eləyə bilək. Tədbirdə o da qeyd olunub ki, ölkə üzrə 40% onkoloq ştatı boşdur. Bu da xərçəng növlərinin erkən aşkarlanmasının gecikdirməsinə səbəb olur. Bildirilib ki, bölgələrdə onkoloji xidmət mərkəzlərinin bir neçəsi ləğv olunub. Şöbə kimi fəaliyyət göstərir. Bu səbəbdən region sayına görə belə mərkəzlərin mütləq şəkildə yaradılması vurğulanıb. Bundan əlavə, ötən il Azərbaycanda xərçəng xəstəliyindən ölənlərin ümumi sayı 8305 nəfər olub ki, onlardan 1121-nin süd vəzi xərçəngindən dünyasını dəyişdiyi bildirilir. Bununla yanaşı, ötən il süd vəzi xərçənginə görə Səhiyyə Nazirliyinin tabeliyindəki xəstəxanalarda 1528, təbibin tabeliyindəki olan tibb müəssisələrində 64, özəl xəstəxana və tibbi turizm əlaqəli 108, ümumilikdə özəl müəssisələrdə isə 862 əməliyyat icra olunub. Hazırda isə ölkədə ümumilikdə 31 mamoqraf fəaliyyət göstərir. Bu da olduqca azdır. MRT aparatlarının sayında da azlıq özünü göstərir. Qeyd edək ki, tədbirdə yerli və xarici mütəxəssislər iştirak ediblər. Şahmun Qasımova, Zaur Əliyev, SV Xəbər.